Salam dostlar, hər birinizi salamlayıram. Eee, burada işıqlar sönübdür, çöldə tufandır, yağış yağır. Elementə gəlməyəyəm çəkilişlərə, bürclərlə əlaqəli, tam bitirəm. Eee, deməli Tərəziyə baxmışdıq, Tərəzidən sonra eee Əqrəb bürcü gəlir. Bahara görəyin əqrəblər. Ələ-əvəl bu barədə də deyə bilərəm. Baxın, düzdür, e, yəni bürclərlə götürəndə hər yerdə, bəzi elə yerlər var, hətta e, əqrəbləri işə götürmürlər bürcünə görə. Faktdır bu şey. Mən hətta televizidə izləmişdim məhkəməni. Əqrəb bürclərini e, götürmürdülər. Yəni e, əqrəblər əslində çox yaxşı insanlardır. Mən tam səmimi deyirəm. Yəni bu faktdır ee onlar atər deyim sizi istəyirlərsə, sizi sevirlərsə və siz onlara qarşı xəyanət eləməzsinizsə. Ən gözəl dostlar, ən gözəl sevgililər. Hər tərəfli bax hər şeyin əlidə də deyək ki belə ən dəhşətli sevən insanlardır. Sevgidə də çox güclüdülər, nifrətdə də çox güclüdülər. Əqrəb daha çox özü-özünü sancır əslində. E, çox vaxt özü-özünü sancır. Onu zəhərli olduğuna görə ondan qorxurlar, e, prosu ola bilər, e, tez əsəbləşirlər, nəsə biraz ağızdan deyək ki, iti ola bilərlər, nəsə sözləri biraz acı olur onların. E, amma ki e, onlar görək onlarla düzgün olasan da siz onlara qarşı səhv beləsəz, üstə ki saxtalarını alacaqlar, tezi keçir, onlar unuturlar, yəni amma çox da gözəl bir düstur. İnsanlar çox gözəl olur görünüşcə. Enerji güclü olur. Onlardan güclü ekstra senslər olur. Hipno hipnoloqlar olur. Nə isə çox danışmayım. Əqrəblərə baxaraq görək bir ay ərzində nə görə bilərik. 3 variant olacaq dostlar. Əqrəblər sizin üçün üç 3 variantdır. Tutun hansı variantı istəyirsiniz? Tutun. Tan görəm bir ay ərzində nə görə bilərik? Birinci variantdan başlayıram. Bir ay ərzində baxın, ola bilsin sizin hansısa pis vəziyyətiniz var bu dəqiqə. Bu dəqiqə var. 100% deyirəm. Çoxunuzda pis vəziyyət, nəsə bir xoşa gəlməz şeylər yaşayırsınız və hardasa ümid eləyirsiniz ki, yaxşı olacaq. Bəli, həmin o ümidiniz doğrulacaq. Getdikcə vəziyyət problemlərdən yaxşıyə tərəf gedəcəksiz bir ay ərzində və sizə ümid verəsi nəsə bir hadisə olacaq bir insan mı gələcək həyatınıza deyim, bir hadisəm olacaq. Ümidiniz daha da artacaq. İkinci variantı seçən əqrəblərə baxırıq. Sizdə sevgi, burada sevgi münasibət olmalıdı, yeni təzə sevgi başlamalıdı, ili yerində olan sevgi daha da güclənəcək. Sevginizin əsirisiz deyə bilərəm dostlar. İkinci variant olanlar qarşılıqlı sevgi. Sizi çox sevirlər. Sevgi həqiqidir, narahat olmayın. Sevgiyə paradır də nə təhdiyələr və e, hissləriniz açılıb başacaqlar. Ancaq sevgi ilə əlaqəli əsasən burda. 3-cü variant. 3-cü variantda əqrəblər. Baxın, sizə boş kart çıxdı, qara kart çıxdı. Kart sizə heç nə demək istəmir. İstəmədi heç nə deməyə. Ola bilsin, e, hələ ki bir, bir ay ərzində necə bir dəyişiklik yəqin ki, olmayacaq baxın bir dəyər. Ağcım da yəni siz nə ilə qarada qoyum ki? E, burada ola bilsin dostlar. Siz e, nə qanunla bir problem yaşaya bilərsiniz, nə də ki ayrılıq mövzuları ola bilər. Həyatınızda ay ərizində. Bax belə dostlar. Həkimə də gedə bilərsiniz. Yəni də belə bir mövzulardır. İlə ayrılıqdır, il qanun, il həkim belə bir mövzulardır. Keçib gedəcəklə rahat olmayın. Bu kadar dostlar.